bizim gördüyünüz ev 1996-cı ildə yurdu götürmüşük. 2012-ci ildə də evi tikmişük. 12-ci ildən bu yerə indiyə qədər burada yaşayış var. Bax, bu bizim işığımız. Bu bizim qapımız. Evin içində yaşayış olanla 2006-cı ildə Qaydarov bələdiyyə gəldi. Qaydarov babaqulu. Bizim xəbərimiz olmaya-olmaya vəzifəsindən sui-istifadə eləyib bu torpağı yazıb oğlunun adına. Bizim də xəbərimiz olmur. Əvvəl-əvvəl bizə dedi ki, düzəldəcəm, səhv düşüb, texniki səhvdir, elə şeylər olar. Ha, gözlədik. 2014-cü ildən indiyəcənə biz məhkəmələrdə sürünürük. Dəfələrlə bizdə işi udmuşuq, gəlib birini burada Şamaxı rayonunda işləyən Təranə xanım vardı, Təranə Hüseynova. Gəlib yerində baxış keçirdib, bizim xeyrimizə çıxardıb işi ki, yaşayış evi var, içində yaşanır, buranı sökmək olmaz. Sonra indi bizə deyir ki, Təranə xanım çıxıb gedəndən sonra da Etibar Hüseynov gəldi. Gəldi, Etibar gələndən sonra nə isə, nə tər oldusa, indi babaqulu bizə deyir ki, mən 5000 manat məhkəməyə pul vermişəm. İşi udmaqdan ötəri. Vəfalı var idi onun əli ilə. İndi işi udub, dəfələrlə də biz məhkəmələrdə olmuşuq. Bizim də xeyrimizə çıxıb, onun da xeyrinə çıxıb. İndi bizi gəlib məcbur eləyir ki, icra şöbəsi ilə. Siz burdan çıxın, seçin evi çıxın. Yaxşı, prezidentimiz kimsəsizlərə, bizi kimi kasıblara ev tikib verir ki, içində yaşasınlar, çöllərə düşməsinlər. Bəs yaxşı, indi biz bu evi sökək, haraya gedək? Baxın, burada bu boyda tikinti var. Bax, bu boydana öyüb biz. İndi hara söküb daşımalıyıq. İçində də yaşayış var. Bu dəqiqə içində yaşayış olan evi qışın bu günündə, yanvar ayının 30-udur bugün. Bax, bu havada bu evi söküb haraya aparsınlar. Sizdən çox xahiş edirəm. Dəfələrlə bizi çağırıb pul alırlar. Şamaxı rayonunda bir dənə işə baxan başçı yoxdur. Gedirsən, dəfələrlə başçının qəbulunda da olmuşam. Hər dəfə bizi alladıb yola verirlər ki, gedin, baxacaq işə, düzəlişdirdik. Düzüb qoşacaq. Biz gəlirik, bizdən iki gün keçəndən sonra gəlirlər ki, yox, sökün, çıxın. Xahiş edirəm sizdən. Siz özünüzlə qarışasınız bu işə. Bəs biz bu qışın günü, yanvarın 30-udur. Külək, qiyamat. Bu vəziyyətdə biz söküb evimizi hara gedməliyik? Bizə başa salın. Onda gedib biz asfaltın içində palatka qurub oturacaq. Bizim başqa heç nəyə mümkünümüz yoxdur. Beş baş külfət biz çöllərə dökülürük. Bir yerdə işimiz yox, gücümüz yox. Bir dər kət yerində başımızı girliyirik. Bəs yaxşı, biz necə olaq? Bizə köməkli olunsun. Xahiş edirəm sizdən. Çox xahiş edirəm sizdən. Bu da havayı yerdən özü-özünə gəlib düzəlməyib. İcra başçısına da pul vermişik. Ondan icrada işləyənə də pul vermişik. Heç biri havaydan burada gəlib düzəlməyib, oturulmayıb burada. Min bir əziyyətlə, manat-manat yığıb biz bu öyüb, baxın, bu vəziyyətə gətirmişik. Əgər bizim başqa yerimiz varsa, biz çıxar deyək, ya ölkədən çıxmalıyıq biz. Başqa bizim yolumuz yoxdur. Bu günləri də saat 3-də gəlib bu öyü sökülməlidir. Xahiş edirəm sizdən, artıq dərəcədə, bir ana kimi. Mənim evimi sökülməyə qoymuyorsunuz. Mənim başqa heç bir çıxış yolum yoxdur. Ya gələk gedib dərədə, yolun ortasında mən palatka qurub oturam. Ya da ki, mənə bir çarə edin. Mənim başqa heç türə mümkünüm yoxdur. Bu ev də gəlib söküləndə, girəcəm evin içinə, özümü də evin içində qarışıq, balalarımı da yığacam başıma. Gəlib evin içində mənə də üstümə daşı tökərlər, qoyarlar qalır. Xahiş edirəm, bu işə qarışıqdır. Başqa mənim heç bir çıxış yolum yoxdur. Çox xahiş edirəm.